başladık. Azerbaycan ictimaiyyətinə, Azerbaycanın müştəri cümayətlərinə, hüquqlu afiyyətlərinə, mətbu orqanların rəhbərlərinə bildirirəm ki, hazırda pensiyar xidmətin 17 sayılı cəza çəkmə müəssisəsində cəza çəkən amerikapress.com xəbər informasiya portalının rəhbəri mən Rauf Sultanov olaraq bir çox məsələləri diqqətinizə çatdırmaq istəyirəm. Məlumat üçün bildirim ki, bir neçə gün bundan qabaq Prezident yanında əhv məsələləri komissiyası tərəfindən mənim barəmdə olan müvafiq məhkəmə hökum və qərarları və xasiyyətnamə istənildi. Və sayılı cəza çəkmə müəssisəsinin rəhbərliyi tərəfindən tələb olunan sənədlər vaxtında və lazımlı qaydada Prezident administrasiyasına təqdim olundu. Amma bundan sonra mənə bir məlumat çatdırıldı və həmin məlumatda bildirildi ki, mənə qarşı uzun müddətdir ki, düşmənçilik prinsipi ilə yanaşan İctimai Nəzarət Koalisiyasının sədri Rasim Məmmədov, onun bacısı Bakının Sabunçu rayonunda yerləşən 187 nömrəli məktəbin direktoru Nailə Məmmədova artıq Prezident yanında əhv məsələləri komissiyasında çalışan bir çox şəxslərə təzyiq mi deyim, belə deyək, münasibətdən mi deyim, elə yollarla məni əhv siyasından çıxarmağa nail olmaq istəyirlər. Şübhəsiz ki, biz bunu bilirik. Biz bunu, nəinki mən, bunu xarici ABŞ-da yaşayan ailə üzvlərim də bilir, bir çox jurnalistlərimiz də bilir və biz şübhəsiz ki, imzalanacaq əhv sərəncamı gözləyirik. Çünki hazırda əhv müraciətlərimiz müzakirədədir və bugünkü gün əhvin rədd olunması üçün hər hansısa bir hüquqi əsas da yoxdur. Bundan başqa mənə barəmdə hədə-qorxu ilə tələb etmədən bəhs edən Cinayət Məcəlləsi 182.1-ci maddəsi ilə ittiham hökmü çıxarılıb. Həmin ittiham hökmü bildiyiniz kimi hədə-qorxu ilə tələb etmədən bəhs edir. Amma hökm çıxarılarkən iş üzrə zərər çəkən şəxs tanınmayıb. Yəni Nailə Məmmədova iş üzrə zərər çəkmiş şəxs qismində tanınmaması onu deməyə əsas verir ki, mən cinayət subyekti. Mən olsam da cinayətin obyekti yoxdur. Əgər cinayətin obyekti yoxdursa deməli əməldə cinayət tərkibdə yoxdur. Gördüyünüz kimi mən hazırda necə bir saxta bir hökmlə həbsdəyəm, cəza çəkirəm və təbii ki bununla bağlı kifayət qədər aidiyyatı qurumlara müraciət etmişik. Hələ bir hüquqi nəticəsi yoxdur. Amma Rasim Məmmədov və Nailə Məmmədovaya üzümü tutub deyirəm ki gəlin belə deyək də qarşıdan Novruz bayramı gəlir. Düşmənçilik eləməyək. Bu düşmənçilik hisslərimizi, bu düşmənçilik mövqeyimizi kənara qoyaq. Çünki siz iş üzrə zərər çəkən tanınmamışsınız, sizin cinayət işi üzrə hər hansısa bir nəyisə tələb etmə hüququnuz da yoxdur. Bu başqa bir məsələ. İkinci bir məsələ isə mən özümü tutub İctimai Nəzarət Koalisiyası sədri Rasim Məmmədova bildirirəm ki, ümumiyyətlə onun bacısı Nailə Məmmədova öz qardaşı Rasim Məmmədovu aldadıb. Çünki Nailə Məmmədova işin hallarını olduğu kimi öz qardaşına deməyib. Amma məndə olan sənədlər, WhatsApp danışıqları, yazışmalar, bir çox möhtəbər və təsdiq edilmə sübutlar var ki, mən bu gün Nailə Məmmədovaya birbaşa deyə bilərəm ki, Nailə Məmmədova həm öz qardaşını, həm də baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsini aldadıb. Yəni onun istintaq orqanına verdiyi ərizəsi, söylədiyi fikirlər hamısı yalan və absurddur. Təbii ki, bu gələcəkdə Ali Məhkəmədə və Avropa Məhkəməsində öz əllərini tapacaq, bu şübhəsizdir. Amma bugünkü gün Rasim Məmmədovun mənimlə üzdə qalması, bacısına inanıb mənim üstümə gəlməsi, məni həbsdə saxlatdırmaq istəməsi və s. hərəkətləri əbəs yerədir. Rasim Məmmədov bir mənalı şəkildə bilməlidir ki, mənim cəzamın bitməsində bir il 10 ay qalıb. Yəni bu cəza da bitəcək. Mən bu cəzalı da oturaram, problem yoxdur. Amma bunu buna görə sabah cavab veriləcək. Mütləq cavab veriləcək. Sizin sözünüzə uyub mənə hökm çıxaran, ittiham haqqı tərtib edən, o hökmü qüvvədə saxlayan hakim və müstəntiq və prokurorlar da sizin kimi cavab verəcək. Bu şübhəsizdir. Artıq biz elə bir dönəmdəyik, artıq biz elə bir dövrdəyik ki, bütün məsələlər aşkar masanın üzərindədir. Heç nəyi gizlədə bilmərik. Hər şey bəllidir. Mən bugünkü gün tam əminliklə deyirəm, Ali Məhkəməyə şikayət versəm, mənim işimizi dərhal icraata qatan veriləcək. Şübhəsiz ki, mən tanınmış hörmətli vəkilimiz Fariz Namazlı və digər Ramil Üstəmovla da əlaqə saxlamışam, yaxın günlərdə müqavilə bağlayacağam və bu məsələni nəinki məhkəmə müstəvisində, hətta ictimaiyyət arasında da ictimailəşdirəcəyik. Amma mən fürsətdən istifadə edib Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə müraciət edirəm ki, əhv məsələsində əhv komissiyasının üzvlərinin gəldiyi
bir qənaətbəxş olmayan nəticələrə əsaslanmasınlar. Əgər bugünkü gün bizim müraciətlər, yəni bütün bu məhkumların müraciəti ölkə başçısına təqdim olunsa, inanın ki, ölkə başçısı əfv edəcək. Amma bu əfv komissiyasında belə bir adət ənənə var ki, yəni əfv müraciətləri bir də görürsünüz ixtisara düşür. Bir də yurdun heç bir əsas olmadan rədd olunur. Yəni bunlar artıq kənara qoymalıyıq və məsələlərə düzgün, ədalətli, hüquqi nöqteyi nəzərdən yanaşmalıyıq. Çünki mən bilirəm ki, Rasim Məmmədovun və onun bacısı Nailə Məmmədovanın əhv məsələləri komissiyasında kifayət qədər tanışları var. Onlar orada təsdiq edəcəklər, bu şübhəsizdir. İkinci bir məsələ isə Nailə Məmmədova dəfələrlə həm məhkəmədə, həm də istintaq zamanı mənə bildirdi ki, mənim rəfiqəm Ailə, Qadın və Uşaq Problemləri Komitəsinin sədri İcra Hüseynovadır. Yəni, mən bilmirəm ki, bugünkü gün Nailə Məmmədovan dalında bu qədər belə tanınmış adamlar dayanır. Bugün Təhsil Naziri Ceyhun Bayramov Nailə Məmmədovanın fəaliyyətini araşdırsa, kifayət qədər qanun pozuntularını üzə çıxaracaq. Amma hansısa maraqlar, hansısa münasibətlər bu cür qanun pozuntularını üzə çıxarmaqdan yan keçir. Bundan əlavə mən Amerika Birləşmiş Ştatlarında yaşayan ailə üzvlərimə də bildirmişəm, mənim kifayət qədər xaricdə səs yazılarım da var ki, Rasim Məmmədov mənim nəinki hazırda seçdiyim məsələdə yeni cinayət işi açdıra bilər. Hətta məni zəhərlətdib öldürdürə də bilər. Min cür oyunlar elətdirə bilər. Yəni Rasim Məmmədov bunu elətdirə bilər. Yəni mən fürsətdən istifadə edib vaxtında bu səsimi hər kəsə çatdırıram. Və Azərbaycan məmurlarını ədalətə çağırıram. Ədalətli olsunlar. Bugün Ədliyyə Nazirliyi və digər qurumlar mənim barəmdə olan hökmü nəzərdən keçirsinlər. Görsünlər ki, mən hansı hökmlə hazırda həbsdəyəm, cəza çəkirəm. Buna göz yuman şəxslərin özü də cəzalanacaq. Yəni, mən onlardan da vaxtında hüquqlarımı tələb edəcəm və onların məsuliyyət məsələsi gündəmə gələcək. Sonunda ölkə başçısına müraciətimlə bildirirəm ki, bizim bu əf məsələsində sənədlər olduğu kimi ölkə başına çatdırılsın. Yəni, əsas budur. Yəni, əsas məsələləri komissiyasında mən bəzi üzvləri tanıyıram. Əli Məmməd Nuriyev, Rəşad Məzid, Daxili İşlər Naziri Cənab Ramiz Bob və s. Yəni, çoxlarını tanımırıq. Amma biz bilirik ki, hüquq müdafiəçiləri Novella Cəfəroğlu, Səadət Bənənyarı, Səidə Qocamanlı Daxili İşlər Naziri ilə görüşdü, siyahı təqdim olundu və həmin siyahda da mən varam. Amma həmin siyahını olduğu kimi prezidentə təqdim olunmasını biz istəyirik. Biz bugünkü gün bu qədər, belə deyək, qalmaqallı məsələlərin birdəfəli kökündən həllini istəyirik. Bu məsələlər getdikcə, belə deyək, həlsiz qalır, öz həllini tapmır və biraz da biz qanunsuz həbsdə qalmağımız müddəti artır. Bunlara son qoymaq lazımdır. Diqqətiniz üçün sağ olun.